Bizim cəmiyyətdə qadın olmaq çox çətindir. Əlilliyi olan şəxs olmaq da çox çətindir. Amma əlilliyi olan qadın olmaq daha çox çətindir. Misal olaraq çəksək, qadın olmağın çətinliklərindən, qadın hər zaman güzəştə gedən tərəfdir. Yəni, əgər sən qadınsansa, sən güzəştə getməlisən, sən anlayışda olmalısan, sən bağışlamalısan, sən gözləməlisən, sən xəyanət eləməməlisən, sən yalan danışmamalısan, bu kimi şeylər. Və əlilliyin olan şəxs olmaq kimi, bu işin mənəvi tərəfləridir, mənəvi yükdür, mənəvi məsuliyyətdir. Amma bir də bunların fiziki məsuliyyətləri var. İstər struktur məsələsi, infrastruktur, inklüzivliyin olmaması, yəni istədiyimiz şəraitdə, istədiyimiz şəkildə olmaması. Onsuz da bizə fiziki əngəllərimiz yetərincə var, həddindən artıq var. Və üstə gəl, mənəvi çətinliklər. O da gətirir elə bu cümləni deməyə əsas yaradır ki, bizim cəmiyyətdə əlilliyi olan qadın olmaq daha ağır, daha çətin və daha məsuliyyətlidir. 4-cü dərəcəli qaraciyər piyələnməsindən azad olmuşam. Sonra ürək problemlərini aradan qaldırmışam. Təzyiqim normadadır. Özümü yaxşı hiss eləyirəm, gümrah hiss eləyirəm və başqalarına nümunə oluram. Mənim qaçmışdı. Allah hələ hamısı deyil burada. Moskva marafonları, Paris marafon, Tbilisi yarım marafon, Moskva yarım marafon. Qaçış deyilən bir şey haqqında gerçəkdən heç nə oxumurdum. Yəni, bu nə itiririk, nə qazanırıq. Yəni, sadəcə olaraq mən başa düşürdüm ki, mənə yaxşıdır, mən qaçıram, artıq güclənirəm. Qaçarkən insan tərliyi, tərlə bərabər mineralları itirirsən, duz itirirsən, maqnezium itirirsən. Amma itirdiklərin mineralları yerinə qoymaq lazımdır. Mən bunları bilmirdim. 2014-cü ildə məni maşın vurdu. Yəni, o qədər də bək vurmadı məni, amma nəhayətdə mən sındım, töküldüm. Sümüklərim qırıldı, yəni dizlərim biraz zədələndi. Amma bu qolumdakı hansı ki, paraliz olmuşam, mən iflic olmuşam, zaten də keyfiyyətsizdir. Dərin içində töküldü, yəni ilan kimi qaldı yolda. Mən onu yoldan yığışdırdım. Bu bir xəstəliyə yox demək idi məndə. Başladım idmanla məşğul olmağa. Xəstəlikdən xilas oldum. Xilas olandan sonra da başladım idman yarışlarına həvəskar şəkildə. Sonradakı gəldim Paralimpiyaya. İndi Azərbaycanın Paralimpiya üzrə atletika komandasının üzvüyəm. Qadınların şiddət görməsi, zorakılığı bu məni çox narahat edir, çox acıdır məni. Elə onun üçün bir sosial bir kitab yazmaq qərarına gəldim. Mən o qadınam ki adlı bir kitab. İnşallah ki, müəyyən redaktə karakter işləri var. Ondan sonra çox tezliklə bu kitabı çapa vermək istəyirəm. Azərbaycanda əlilliyi olan şəxslər cəmiyyətə inteqrasiya olmur. İlk özündən başlayırsan. Birinci onun kompleksi. Ən birinci ailədə özündə olan kompleks, utancaqlığı. İkinci müəyyən qrup insanlar var ki, infrastruktur məsələsinə girəm. Düşünür ki, mən məsələn çıxacam, metrodan necə istifadə edəcəm, avtobusdan necə istifadə edəcəm. Digər, məsələn, sizin eyni məkana gəldiyiniz, 1 manata gəldiyiniz yolu, mən 10 manata gəlirəm. Axı, mən də ayda bir dəfə gəlmirəm. Bərabər hüquqlu cəmiyyətdə yaşayırıqsa, mən də sizi kimi, eynən. Amma o infrastruktur olmadığı üçün onun üzərinə problem edirlər. Ola bilər mən hansısa yükü çətin qaldırım başqalarına nisbətdən yerdən. Ola bilər ki, kiməsə necəsə görünsün, ancaq bu mənim üçün görünmür. Belə deyil. Əsas odur ki, sən özünü necə hiss edirsən. Görünmək deyil, yəni özünü necə hiss edirsən. Yarışlarda görürsən ki, yazırlar qaçanda. Don't run, fly, qaçma, uç. Qaçışın da bir həddi var ki, yəni insan bir həddi keçəndən sonra ona elə gəlir ki, o uçur. Və onu hiss elədiyin zaman
o artıq başqa aləmdir və sonunda da finişə çatmaq var. Şiddət görmüş, zorakılıq görmüş qadınları mən araşdırdım, tapdım. Onlardan müsahibə götürdüm. Necə ki, o şiddətə qalib gəliblər, o faciəni aşıb istədiyi bir həyata sahib olublar, istədiyi bir nöqtədə gəlib qərar tutublar. Və o qadınlardan müsahibə alıb, onların haqqında yazmışam ki, digər yüzlərlə, minlərlə bizim ailələrimizdə şiddət görən qadınlar var. Ən böyük şiddət bilirsiniz nədir? İnsan öz hüquqlarının əlindən almaq. Bu bilirsiniz nə deməkdir? Hansı sözün? Buna bilirsə nə deyirəm? Konsert deyirəm mən buna. Bilirsə nə qədər yarışda qaçıb bu mənim? Renat onu qadına qaçıb deyirəm. Player demirəm, konsert deyirəm. Video Facebook'da var, Türkiyədə qaçanda. Məni çəkiblər kənardan, qoyublar, müzik sistemi ilə, video çəkiblər, müzik sistemi ilə koşuyor deyil. Startda yallı qaçır, yallı, finişdə cəngi, ortada ləzika. Mən yəni tam özümü digər insanlar kimi hiss edirəm. Bütün hallarımda mən yəni artıq yəni bu idmanın mənə verdiyi bir düşüncə tərzidir. Mən daxilən çox dəyişmişəm, çox dəyişmişəm. Cəmiyyətə zərər vuran insanlar əlildir. Başqaları haqqında olmazın hadisələrini, yalanlarını danışan insanlar əlildir. Heç bir iş görməyən, əslində mənfi işlər görən, cəmiyyəti çirkləndirən hadisələr törədən insanlar əlildir. Mən onları düşünürəm ki, sözün əsl mənasında əlil və əsl mənada qüsurlu şəxs məhz həmin şəxslərdir.